Ümid edirəm, hər kəs yaxşıdır. Bizim ən son funksiyalardan bir dərs keçdik və dedik ki, bugün davam edəcəyik. Funksiyalarla bağlı əslinə qalsa deyilməli çox şeylər var. Biz funksiyalarda funksiya arqumentlərinin istifadəsi olsun, ondan sonra rekursiv funksiyalar olsun, funksiyalarda lokal qlobal dəyişənlər olsun. Bunlarla bağlı bir sıra mövzular var. İndi mən bacardığım qədər, keçə bildiyim qədərsə keçəcəm, izah eləməyə çalışacağım. Amma əgər nəyəsə çatdırmasaq, siz artıq özünüz kitabdan baxarsınız, nə kimi suallarınız olsa. Daha sonra bildirərsiniz, cavablandırmağa çalışaram. Mən indi ekranı paylaşacağım sizinlə. Bu arada blogu izləyirsiniz, mən təzə materiallar da, məqalələr də yerləşdirirəm bəzi məsələlərə. Müəllimlər, səsim gəlir? Bəli. Ekran görsənir bu hər ikisi. Bəli. Yaxşı. Deməli, ən son biz qeyd elədik ki, funksiyalar, deməli, qiymətləri, arqumentləri qəbul eləyir, müəyyən bir əməliyyat yerinə yetirir və bizə nəticəni qaytarır. Deməli, funksiya qiymət alan və belə demək mümkünsə qiymət qaytaran obyektlərdir. Məhz ona görə də biz funksiyaları hər zaman nə edirik? Ya nəyəsə mənimsədirik, əgər bu funksiya bir qiymət qaytarırsa. Və yaxud da, deyək ki, sərbəst şəkildə də istifadə edirik. Funksiyanın qaytardığı qiymətlər baxımından da demişdik ki, qiymət qaytara da bilər, qaytarmaya da bilər. Qaytarmayanda biz deyirik ki, əslən qalsa funksiya qiymət qaytarır, lakin qaytardığı qiymət heç nə olur. İndi bir misal üzərindən biz, keçən dəfə misal üzərindən keçəndə bir neçə funksiya düzəltdik. Yəni, hətta xatırlayırsa demişdik ki, bu baxımdan funksiyaları biz 4 yerə bölə bilərik də. Qiymət alır, qiymət qaytarır, qiymət almır, qiymət qaytarır. Nə qiymət alır, nə qiymət qaytarır. Yəni, bu şəkildə biz bunları bölüşdürmüşdük və misallarla da nəzərdən keçirmişdik. Və funksiyanın qiymət qaytarması, deməli, nə ilə biz bunu edirik? Nə ilə həyata keçirik? Hansı açar sözlə biz istifadə edib? Return. Return-dən sonra biz funksiyanın hansı qiyməti bizə qaytarmağını istəyirsə, return-dən sonra bunu yazırıq. Əgər qiymət qaytarmağını istəmiriksə, ya return-dən sonra non yazırıq və yaxud da ki, ümumiyyətlə, heç nə yazmırıq. Aydındır. Və bizim keçən dəfə verdiyimiz misalda biz funksiyanın, deməli, arqumentlərindən danışmışdık. Yəni, biz deyirik ki, funksiyaya biz qiymət veririk. Bax, funksiya öz qiymətini bu arqumentlər vasitəsilə qəbul edir. Xatırlayırsınızsə, biz def absam yazmışdıq. Burada da yazmışdıq ki, a, tutaq ki, a, deməli, b. Xatırlayırsınız bunu? Bəli. Buradakı a və b nədir? Funksiyanın arqumentləridir. Məhz bu funksiya çöldən, belə deyək, xaricdən, informasiyanı bu arqumentlər vasitəsi ilə alır və yaxud belə deyək, biz funksiyaya qiymətləri bu arqumentlər vasitəsi ilə ötürürük. İndi bu arqumentlərlə bağlı müəyyən çeşidləmə var, belə demək mümkünsə. Funksiyanın aldığı arqumentləri növünə görə biz bölürük.
Bunlar hansıdır? Birincisi, ben buradan qeyd edeyim. Siz de isteseniz özünüzü de qeyd edeyim. Birincisi, mütləq argumentlərdir. Bunun ingiliscəsində yazın, birdən hardasa görərsiniz, rastlaşarsınız. Required arguments. İkinci isə nədir? Açar sözlü. Bu da keyword. Üçüncüsü default argumentlərdir. Default. Bunu indi deyə bilərsiniz ki, bizim dildə susma halına görə deyirlər. Amma belə deyim də, bu əslində rus dilindən tərcümə olunmuş bir termindir susmaya görə. Susmaya görə, susma halına görə. Yəni, hələ bizim dilçilər bunun millicə olanı tapmayıblar. Nə deməkdir? Mənim susmaya görə, yəni nə? Susmaya görə belədir. Yəni, biraz boru dildə izah edeyim. Tutaq ki, Nigar xanım, susma halına görə mən sizə həmişə xanım deyə müraciət edirəm. Yəni, qəbul olunmuş qaydaya görə, ilkin verilmiş, ilkin təyin olunmuş qayda mı deyə, belə. Yəni, susma o, default o deməkdir. Yəni, adi qaydada, adi halda, bir, hər hansı bir dəyişiklik aparılmadığı halda, bu nədir? Sumaya görə. Yəni, sumaya görə deyək ki, hər birimiz nə deyim, hər birimiz qələmdən istifadə edirik. Amma tutaq ki, bizdən xaric olunsa ki, yox, siz qələmdən istifadə eləməyin. Tutaq ki, mürəkkəbli qələmdən istifadə edin və s. Artıq onda bu dəyişiklik olur. Əslində qalsa, bu keçmişlikdə biz xatırlayırsınızsa, demişdi ki, məsəl üçün, print funksiyasında, tutaq ki, printdə biz A, B yazanda, məsəl üçün, A-nın qiyməti deyək ki, 3-dür, B-nin qiyməti də 2-dir. Ekranda nə cür çıxır həmişə? 3, 2. Arada nə çıxır? Boşluq. Boşluq çıxır. Halbuki biz burada boşluğu təyin eləməmişik. Bax, bunu qarışdırmayın, Allah, mən bunu birləşik yazım. Halbuki mən burada deməmişəm ki, bəs mənim üçün ekrana çıxartdığın, deməli, iki məlumat arasında boşluq qor. Bu, susmaya görə artıq təyin olunur. Yəni, biz bunu belə deyək, köbut desək, qurcalamadığımız müddətcə hər zaman ekrana çıxarılan məlumatların arasına interpretator özü avtomatik olaraq boşluq qoyacaq. Yəni, belə deyək, adətən nəyə görə, qəbul olunmuş qaydaya görə, bu o məna deyil. Yəni, biz bir qaydanı dəyişmədiyimiz halda bu ənənəyə uyğun olaraq belə gedir mənasında. Amma siz bilirsiniz ki, print funksiyasında hansı parametr var? Sep var. Düzdür. Əgər sepdə biz desək ki, vergül, məsəl üçün, onda ekranda bu 3 ilə 2-nin arasına nə qoyacaq? Vergül qoyacaq. Vergül. Aydındır. Deməli, baxın, əslində qalsa mən heç nə yazmayanda, onda araya nə qoyurdu? Boşluq qoyurdu. Demək ki, susma halına görə sepin qiyməti nədir? Boşluqdur. Amma əgər mən heç bunu qeyd eləmirəmsə, bu onsuz da bunu avtomatik olaraq boşluq kimi götürür. Yəni, amma istəsəniz deyək ki, sepə boşluğu da yaza bilərsiniz. Yenə də nə çıxacaq? 3 boşluq, 2 çıxacaq. Amma deyirik ki, əgər biz hər hansı bir şey dəyişiklik istəmiriksə, onda heç ümumiyyətlə sepi yazmasaq da olar. Yəni, bunu ümumiyyətlə yazmasaq da, bu deyirik ki, susma halına görə default olaraq araya boşluq qoyacaq. Yox, əgər mən boşluğun qoyulmağını istəmirəmsə, tutaq ki, dediyim kimi, vergül qoymaq istəyirəmsə, onda mən nə eləməliyəm? Sepdə artıq, deməli, bu vergülü qeyd eləməliyəm. Aydındır. Ona görə burada deyilir ki, sep argumenti default argumentdir. Yəni, susmaya görə təyin olunmuş argumentdir. Sən onu istifadə eləməsən, onun özünün
qiyməti nədirsə, həmişə avtomatik onu verəcək. Yox, əgər sən hər hansı bir dəyişiklik eləmək istəyirsənsə, hə, o zaman default argumentin qiymətini dəyişməlisən. İndiki halda biz nə qoyuruq? Virgül qoyuruq. Amma əslinə qalsa, bunun default qiyməti nədir? Boşluqdur. Və mən boşluq çıxmasını istəyirəmsə, ümumiyyətlə, buraya heç nə yazmama ehtiyac yoxdur. Mən heç bunu istifadə eləmirəm. O, özü avtomatik olaraq hər zaman bunların arasında boşluğu qoyur. Fikrimi çatdıra bildim. Bəli. Buna aid misal eləyəcəyik yenə, tam aydın olacaq. Bu da biz deyirik ki, nədir? Deməli, default. Default argumentlər. Və nəhayət dördüncüsü də deyirik ki, ixtiyari uzunluqlu argumentlər. Bunun da ingiliscəsi variable length. Yəni dəyişən uzunluqlu deməkdir. İndi müəllimlər, bunu əzbərləmək ehtiyac yoxdur. Onsuz da zamanla siz bunları görəcəksiniz. Funksiyanı təyin edəndə siz onsuz da bunları görəcəksiniz. Düzdür, orta məktəbdə informatika dərsliyində bunlar yoxdur. Yəni, orada argumentləri növlərinə görə bölmürlər və orada da demək olar ki, istifadə olunan, yəni bizim informatika dərsliklərində istifadə olunan funksiyaların hamısı, bax, budur, mütləq argumentlidir. Yəni, bizim keçən dərs keçdiklərimizdə də buydu, mütləq argumentlidir. Amma elə hal ola bilər ki, siz funksiya təyin edəndə digər növ argumentlərlə də təyin etmək ehtiyacı duya bilərsiniz. Yəni, bu baxımdan biz həmişə nə deyirik? Deyirik ki, müəllimlər həmişə nədir? Bir, 2-3 baş uşaqdan, şagirddən çox bilməlidir. Ona görə bunları siz sadəcə bilin. Ehtiyac olarsa şagirdləri izah eləyərsiniz. Amma özünüzün bilməyiniz mütləqdir. Bunların hər birinə aid mən misallar sizə göstərəcəm. Yəni, aradakı fərqləri də bu şəkildə görmüş olacaqsınız. Arada sual olanda verin. Bugün nəsə az adam gəlir. Səsim gəlir, müəllimlər? Bəli, gəlir. Deməli, birinci başlayırıq mütləq argumentlilərdən. Absolut. Required. Deməli, bir misal eləyək, bir dənə funksiya özümüzdən təyin eləyək. Def, kitabdakı misalı eləyirəm. Məlumə, burada n yazdım, plus bərabərdir 1. Bunun mənasını bilirsiniz də hər halda. N bərabərdir, n plus 1. Bəli, bu deməkdir, müəllimlər. Bu deməkdir. Yox. Bax, bunun mənası bu deməkdir. Sadə olsun deyə biz belə də yaza bilirik. Bu da mənsub etmə operatoru. Deməli, bu mənim funksiyamdır. Təyin elədiyim funksiyadır. Nə işə yarayacaq, izah eləyəcəm. İndi proqramı yazım.
Diqqətlə baxın müəllimlər. Funksiyanın nə işə yaradığını əvvəlcə izah edeyim. Deməli, burada məqsəd nədir? Bizim bir söz veririk, bir də bir simvol veririk. Və yoxlayırıq ki, bu simvol o söz içərisində neçə dəfə buna rast gəlinir. Yəni, neçə dəfə tutaq ki, A hərfindən alaban sözündə neçə dənə var. Kim salam, gəlin müəllim. Salam, xoş gəldiniz. Adın olun müəllimlər. Deməli, A simvolu... Balabanın içərisində neçə dənə var? Neçə dənə var? Funksiya bundan ibarətdir. Deməli, bu mənim təyin elədiyim funksiyadır. Bu da əsas proqramdır. Əsas proqramda mən nə edirəm? Həmən funksiyanı çağırıram. Aydındır? Deməli, A və balaban. Funksiyanın neçə dənə arqumenti var? 2 dənə. 2 dənə. A öz qiymətini ötürəcək hara? Bu birinci buna. Balaban da öz qiymətini ötürəcək buna. N, bu mənim üçün saymaq üçün istifadə elədiyim dəyişəndir. Başlanıc qiymətini verirəm 0. İndi deyirəm ki, I, in, S. Dövr qururam, sayğaçlı dövr. İni götürsün nəyin içərisindən? S-in içərisindən. S-imiz nədir, müəllimlər? S-in içərisindən. S nədir hal-hazırda? Balaban. Balaban. Aha. Deməli, I götürəcək birinci hansını? Birinci simvolu, B-ni. B-ni. C-dəki... C-dəki nədir? A-dır da. Deyirəm, A, B-yə bərabərdir. Yox. Qayıtdaq gəldi, İ oldu. İkinci qiyməti İ oldu nə? A. A, A-ya bərabərdir. Hə. Onda N-in qiymətini bir vahid artırıram. Yəni, bu simvola bir dəfə rast gəlindi. Sonra bu minvalından davam edirəm. İ növbəti qiymətini alır L. L, A-ya bərabərdir. Yox. Sonra növbəti A-nı götürür. A-ya bərabərdir. Hə. N-in qiyməti bir vahid daha artdı. N oldu artıq 2. Sonra bu, B bərabər deyil. Bu, A bərabərdir. N oldu 3. Aydındır. Sonra N, N A-ya bərabər deyil. Və nə oldu? Dövr bitdi. Düzdürmü? Və deyir ki, return N. N-in qiyməti nə idi? Ən son nə aldıq N olaraq? Xatırlayın. 3 oldu da N-in qiyməti. 3. 3. Və funksiya nəyə qaytarır? N-i qaytarır. N-i qaytarır. Dolayısıyla, bax, mən bunu yazandan sonra ekrana nə çıxacaq? 3 çıxacaq. İcra edək, baxaq. Bunu siləyək. Mən bunu burada interaktiv rejimdə yazmadığıma görək edək. Bunu printlə yazaq. Aydın oldu. Buna bağlı sual var müəllimlər? Kərim müəllim, Kərim müəllim, bu məsələdə nə soruşulur? Eyni simvolların sayının tapılması. Verilmiş simvol, verilmiş sətirdə neçə dənədir onu tapar bizə. Bununla bağlı bir simvol verilmişik. Hə, hə, bildim, bildim. Hə, verilmiş simvol, verilmiş sətir. A balabanda neçə dəfə var? Hə, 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 belə bir şey eləyək. Aha, başa düşdüm, başa düşdüm. B balabanda neçə dənə var? Nə çıxaracaq? Aha. 2 çıxar. Yəni, funksiya bundan ibarətdir. Aydındır. Belə bir funksiya düzəltdik. İndi diqqət edin. Burada biz 2 dənə arqument, funksiya təyin olunarkən 2 dənə arqumentlə təyin elədik. Deməli, burada bu arqumentlərin sayı müəyyəndir. Neçə arqument var? 2. Və ardıcılıqları da bəllidir. 2. Bu o deməkdir ki, o deməkdir ki, biz bu funksiyanı çağıranda da eyni sayda arqumentlə, eyni sayda arqumentlə və eyni ardıcılıqla çağırmalıyıq. Dolayısıyla biz indi bax print burada funksiyanı belə çağırsaydıq diqqət yetirin. Neçə dənə arqumentlə çağırdıq? Bir dənə ilə. Və bunu da yazın istəyirsiniz. Bunu bağlayıram ki, bu da qalsın. Deməli, burada bunu yığışdırıram. Diqqət yetirin. Bunu yığışdırıram və icra edirəm. Nə baş verdi müəllimlər?
Xəta baş verdi. Xətanı oxuyaq. Deməli, cinsdir bu funksiyamızın adıdır. Missing one required positional argument. Nə? S. Deməli, argumentin mövqeyi soruşur. Bir məcburi mövqeyli argument yoxdur. Argument. Əksikdir. Yoxdur. Bəli. Baxın, funksiya təyin olunanda 2 dənə argumentlə təyin olunub. 2 dənə. Amma bir funksiyanı çağıranda cəmi 1 dənə argumentlə çağırdı. 1 dənə argumentlə. Aha. Görürsüz? Məhz 1 argumentlə çağırdığına görə də xəta verdi. Çünki deyir ki, sən axı funksiyanı 2 argumentlə təyin eləmişsən. Necə sən onu 1 argumentlə çağıra bilərsən? Aydındır? Hı-hı. İndi başqa bir misala baxaq. Bəli. Tutaq ki, burada belə bir şey verdik. Belə bir şey verdik. Yenə xəta qeyd alınacaq. Yox, burada xəta qeyd alınmaz bir dəqiqə. Balaban bunun içində olmadığına görə bizə düzgün nəticə vermir də. Bir dəqiqə. Deməli, balaban nədir? A'nın içərisində yoxdur da. Funksiya, əksinə qalsa biz nəzərdə tutmuşduq ki, A balabanın içində neçə dənə var onu desin. Amma argumentlərin yerini biz səhv yazdığımıza görə nə oldu? Yanlış bir nəticə verdi. Görürsünüz? Yanlış bir nəticə verdi. Deməli, burada da argumentlərin ardıcıllığı çox önəmlidir. Əgər siz funksiyanı təyin eləyərkən burada birinci argument kimi axtarılan simvolu, ikinci argument kimi axtarış apardığımız sözü, yəni nəyin içərisində axtardığımızı qeyd eləmişsinizsə, funksiyanı çağırarkən də həmən ardıcıllıqla istifadə eləməlisiniz. Əks halda ya nəticə yanlış olacaq, ya da ümumiyyətlə xəta verəcək. Bəli, bəli. Fikrimi çatdıra bildim. Deməli, birinci qayda nədir? İstifadə olunan, təyin olunan qədər argumentlə çağırmaq. Əgər burada siz iki argumentlə təyin eləmişsinizsə, hökmən iki argumentlə də çağırmalısınız. İkinci məsələ, ikinci qayda nədir? Argumentlərin ardıcıllığını düzgün istifadə eləməlisiniz. Doğru. Yəni, düzgün ardıcıllıqda istifadə eləməlisiniz. Bura qədər aydın oldu. Əlimlər. Səsdən eşitmək olmur, səs. Bəzi mikrofonlar bağlayın. Deməli, bu cür argumentlərə biz nə deyirik? Mütləq argumentlər deyirik. Mütləq argumentlər. Yəni, funksiya hansı sayda, hansı ardıcıllıqda argumentlərlə təyin olunubsa, biz də funksiyanı çağırarkən o sayda və o ardıcıllıqda çağırmalıyıq. Bununla bağlı sual yoxsa keçək o birisinə. Sual var müəllimlər? Kərim müəllim, biz burada defdən sonra funksiya yazmışıq. Bu funksiya elə vəzifəsi nədir ki bunun? Mən bura qədər dediklərimi qulaq astınız. Bəli, bəli. İndi qoşuldunuz. Tam biraz bir daha izah eləyim o zaman. Burada biz belə bir funksiya təyin eləmişik ki, verilmiş bir dənə simvol veririk, bir dənə də söz veririk. Deyirik ki, bu simvol verilmiş bu sözün içərisində neçə dənədir onu bizə tapsın. Deməli, Kərim müəllim, bu funksiya onu icra edir, eləmi? Yəni, bu funksiyanı, bunu biz funksiyasız da yaza bilərdik də, amma mən bunu funksiya halına gətirmişəm. Ki, istənilən vaxtı bunu yazım. Yəni, funksiyanın istifadə İstifadə məntiqi, istifadə zərurətini xatırlayın keçən dərsə. Biz funksiyanı niyə yazırıq? İşimizi asanlaşdırsın. Eyni şeydən bir neçə dəfə istifadə eləyəcəyiksə, onu təkrar və təkrar yazmayaq. Funksiyanı bu məqsədlə biz meydana gətiririk. İndi də bu məqsədlə belə bir funksiya çıxartırıq.
Belə bir funksiya düzəltdik ki... Kərim əlim, funksiyanın adı nədir orada? Funksiyanın adı nədir? Counting-dir. Nəyə vermişsiniz orada funksiyanın adı? C in string, belə bir elə-belə ad qoydum. Yəni, istəyir, funksiyanın adını qoymaqda müəllimlə sərbəstsiniz. İstədiyiniz şəkildə bilirəm, ad qoyacaq. Bilirəm, sərbəstdir. Məsələn, düzdür, mən orada count da qoya bilərdiniz ki, sayı soruşur. Güya sayı soruşur. Sadəcə count adlı bir funksiya olduğuna görə mən elə bir şey eləmədim. Aydındır. Hə, düzdür. Düzdür, olar. Necə istəyirsiniz, elə mənə. Adını qoyun, count, symbol in string, nə bilim, nə cür qoya bilərsiniz. Count string, məsələn. Hə, nə istəyirsiniz, qoya bilərsiniz. Mən sadə olsun deyə belə bir funksiya təyin elədim. Və burada da görürsünüz, bu funksiyanın bu gövnəsinə baxanda da göstərməli. Verilmiş simvol sətrin içərisində yoxlanılır bir-bir. Baxın, ins, bu bayaqları addım-addım izah elədim ha. Bir-bir yoxluyuruq, görürük ki, hə, bax, A hərfi bu balabağın içərisində neçə dəfə var? A, B-yə bərabərdir, yox. A-A-yə bərabərdir, hə. Hər dəfə də o bərabərlik tapılanda biz nə edirik? N-in qiymətini bir vahid artırırıq. Bir vahid artırırıq. Bəli, ən sonda da bizə deyir ki, nədir, funksiyan, ən sonda da bizə deyir ki, bu simvol bunun içərisində neçə dəfə rast gəlinir? Baxın, proqram bir icra edirəm. İndi nə verdi? 3 verdi. Həqiqətən də A simvolu, A hərfi balaban sözünün içərisində 3 dəfədir. Anladım ki, həmin başa düşdüm. Bu defdən sonra... Hə, buyur. Hə, indi... Sən adın nə oldu verə bilərsən? Hə, bunlara... O sərbəstdir. Başa düşdüm. Ay, sağ ol, başa düşdüm. Səndən asılıdır, sənin özündən asılıdır. Bir daha, son olaraq bir daha təkrarlamış olum. Deməli, bax, bu funksiya 2 argumentlə təyin olunduğuna görə, mən bu funksiyanı çağıranda da hökmən 2 dənə argumentlə çağırmalıyam. Bəli, bəli. Bu birinci qayda. İkincidəki həmən ardıcıllıq. Yəni, buradakı ardıcıllıq nədir? Birinci yerdə mən simvolu verirəm, ikinci yerdə də sözü verirəm. Sonra sətir. Yəni, sətiri verirəm. Bunu mən bu məntiqlə fikirləşmişəm. Bu da o deməkdir ki, o zaman nə olmalıdır? Hökmən... Printdə də onu verməliyim. Yəni, çağıran zaman hökmən həmən ardıcıllıqda verməliyəm. Birinci olmalıdır axtarılan simvol, ikinci olmalıdır... Sonra sətir. ...sərisində axtardığımız, yəni sətir. Buna bağlı sual yoxdursa, keçək açar sözlü argumentlərə. Mən daha bunu silmirəm. Sadəcə şərhin içində alıram. Bu birinci, siz izah elədiyiniz, elə bəyək mən göstərdim mi? Bir növ ilə onu oxşuyur, haradasa. Simvolların. Bəyək mən göstərmiş. Mən tam fikir vermədim. Deməli, indi keçirik açar sözlülərə. Buna aid də bir misal eləyək. Yenə belə bir təyin edirəm. Deməli, müəllimlər, bu bildiyiniz bir şeydir. Yəni, bunu mən funksiya halına gətirdim. Hər hansı bir sətir verirəm, sətiri də nə inirəm? N dəfə iterasiya edirəm, yəni təkrarlayıram. Tutaq ki, salam sözünü istəyirəm 5 dəfə nə inəsin? Təkrarlasın. Bunu bilirsiniz də, bunu eləmişik. Sadəcə, mən bunu funksiya halına gətirirəm. Funksiyanın adını qoymuşam, repstring, repstir. Deməli, S və N. Və bunu nə inirəm?
Çağırıram. Ən dəfə təkrarlasın. Bəli. Salam 5. İndi proqramı icra eləsə. Görürsünüz, salam, salam, salam bu şəkildə verdi. Salam. Bağlı suallar bu bildiyiniz bir şeydir. Hı-hı. İndi əsas göstərmək istədiyim şey başqadır. Hə. İndi baxın müəllimlər. Birdən mən bu şəkildə verməyib, istəsəm tutaq ki, birinci 5-i verim. Tutaq ki. Sonra salamı verim. Belə bir şey verməsəm. Təbii ki, olmaz. Xəta olacaq da. Düzdür, xəta olacaq. Amma yuxarıda bəli, amma bir məsələ var. Əgər biz açar sözlü argument kimi bunu istifadə eləsək, bu mümkün olar. Aydındır. Onda biz nə yazarıq? Yazarıq ki, n bərabərdir 5, s bərabərdir salam. Bax, bax onda olan qata verməz. Çünki ucu tanıyır da, tanıyır. Hı. Ki bu s-di, s-in yerində bu durur, n-in yerində bu durur. Ucu tanıdı onu. Bəli. Aydındır. Amma biz sadəcə 5, sadəcə salam yazsaydıq, onda xəta verirdi. Amma indiki halda biz nə deyirik? Deyirik ki, 5-i mən ötürürəm nəyə? N-ə. Bu avtomatik, bax, funksiya çağırılanda, bax, funksiya çağırılanda deyəcək. Bu 5-i tapacaq N hardadırsa onu ötürəcək. Bu salamı da N hardadırsa onu ötürəcək. Bax, buna biz deyirik nə? Açar sözlü argumentlər. Sual var, müəllimlər? Hı-hı. Məlim, indi bunu vursaq 5-dən də 5-dən olacaq salamdan da. Niyə ki? 5 dəfə salam. 5 dəfə salam. 5 dəfə salam olacaq. Burada n nə deməkdir? N o deməkdir ki, say. Bu 5-i n-ə ötürəcəm, n arqumentə ötürəcəm. Yəni bu 5 bura gələcək, bu da buna gələcək də. Bu da nə deməkdir? Salam s-ə ötürülür. Bu da deməkdir ki, funksiyada harda ki s var, salam o eşit. Hə, 5 dəfədir. Başa düşdüm. Hə. Orada 5 vur n-i göstərəcək də əsas bir sıra bu s-dir. Bax bir dənə elə bilərsən. Bu s-dir. Yəni deyirəm ki 5-i n-ə ver, salamı da s-ə ver. Adi qaydada mən birinci nəyi yazmalı idim? S-i yazmalı idim. Bax bundan əvvəl nə cür yazmışdı? Bəli, bəli. Bundan əvvəl belə yazmışdı. Bəli. Bax. Salam. Bundan əvvəl belə yazmışdı. Bax, belə yazanda problem yoxdur. O avtomatik nə edəcək? Deməli, mütləq argumentlər kimi salamı göndərəcəkdi ilk gördüyünə, yəni birincini göndərəcəkdi birinciyə, bunu da göndərəcəkdi ikinciyə. Aydındır? Amma biz burada aşağıda bunların yerlərini götürüb nə yazmışıq? Tərsinə yazmışıq da. Birinci payı vermişik. Düzdür? Sonra da nəyi veririk? Sətri veririk. Yerlərini dəyişdirmişik. Onda hökmən göstərməlisiniz ki, nə nəyə ötürülür. Aydındır? Əslində qalsa yuxarıdakı misalda da biz balabanı birinci yazsaydıq, onda nə deyərdik? Deyərdik ki, S bərabərdir balaban və nə yazardıq? C bərabərdir A. Aydın oldu müəllimlər? Bəli, bəli. Burada da belə yaza bilərdik də. Bəli. Əgər tərsinə yazsaydıq. S bərabərdir balaban yazardıq. Burada da yazardıq. C bərabərdir bax, belə yazsaydıq, elə yuxarıdakı proqramda da xəta olmazdı. Kimi çatdıra bildim? Bəli, bəli. Bu da oldu nə? Açar sözlü. Açar sözlü argumentlər. Bunu da köçürdüm. Açar sözlü argumentlərdə də nədir? Deməli, parametrlərin adından istifadə etməklə ardıcıllığı istədiyiniz şəkildə göstərə bilərsiniz. Yəni,
parametreleri istediğiniz ardıcılıqda qeyd edə bilərsiniz funksiya çağırılan zaman. Ama yeter ki funksiyanın parametrinin adını burada qeyd edəsiniz. İndiki halda görürsünüz, parametrin adı nədir? N və S. Mən burada onları göstərirəm. Deyirəm ki, 5-i N ötürərsən, salamı da S ötürərsən. Və birinci mən rəqəmi verirəm, sonra sətri verirəm. Halbuki birinci təyin olunan sətirdir, sonra rəqəmdir. Aydın oldu bu, müəllimlər? Bəli. Yaxşı. Mən bunların hamısını silə bilərəm, çünki yer qalmayacaq mənə. İndi keçirik bu default olana. Deməli, belə bir misal eləyək. Yenə bir funksiya düzəldirəm. Bu mənim funksiyamdır. Nə işə yaradığını deyəcəm. Deməli, müəllimlər, baxın, funksiyanın neçə dənə parametri var? 2 dənə. Amount, bir də currency. Yəni, məbləğ və valyuta. Dəyişənlərin adlarıdır, müəllimlər. Bunlara ilişib qalmayın. Fi funksiyaya ad qoymuşam. Ürəyiniz nə istəyir, siz də qoya bilərsiniz. Bu, mənim funksiyamın argumentləridir. Mən belə argument qoymuşam. Siz istəyirsiniz, A, B qoyun. Ürəyiniz nə istəyir, yazın. Deməli, funksiya 2 dənə qiymət qəbul edəcək. Düzdür. Və çapad onu çıxaracaq. İndi diqqət yetirin. Burada mən ikincisinin, bax, bu ikinci argument var, ha, valyuta. Buna bərabər eləmişəm nəyi? Mənimsətmişəm nəyi? Azeyni. Yəni, mən deyirəm ki, susma halına görə, yəni, avtomatik, nə bilim, fabrika əyarlarına görə, artıq nə cür istəyirsiniz bunu düşünün. Yəni, adətən nəyə görə, susmaya görə artıq belə deyək. Valyutanı qəbul edir Azərbaycan. İndi biz belə deyək, öz aramızda danışanda deyirik ki, mənə bir 100 ver və yaxud deyirik ki, ala bu 50-ni qoy cibivə. Burada manatı qeyd eləməsək belə, manat anlaşılacaq yoxsa yox? Anlaşılacaq. Bəli, bəli. Çünki manat bizim milli valyutamızdır. Biz onun adını çəkməsək belə, düzdürmü? Biz onun adını çəkməsək belə, aydın məsələdir ki, manat başa düşülür. Çünki susma halına görə, qaydaya görə, bizdə valyuta manatdır. Ona görə bunun heç adını çəkməsək belə, biz orada göstərməsək belə manat olaraq qəbul olunacaq. Yəni, məntiq burada budur. Susma bu deməkdir. Default bu deməkdir. İndi baxın. Funksiyanı çağırıram. Deməli, fi funksiyasını çağırıram. Və burada bir dənə qiymət vermişəm. 50. Yəni, əslində funksiyanın neçə dənə parametri var? Neçə dənə argumenti var? 2 parametri. 2. Mən amma bunu bir dənə ilə çağırıram. Bir dənə ilə çağırıram. Diqqət yetirin. Ram, nə çıxartdı? 50 azeyn. Aydındır. 50 azeyn. Bunun ona fikir verməyəm, bu başqa şeydir. Bu funksiya heç bir qiymət qaytarmadığına görə bura non yazdı. Mən elə burada bunu yazsaydım, heç nonu yazmaya bilərdim. Yaxud da ki, bir dəşə fi yazsaq. Məlumlər, aydın oldu bu məsələ. Biz, baxın,
Halbuki bir dənə argument, iki funksiya iki argumentlə təyin olunmasına baxmayaraq, biz bunu sadəcə bir argumentlə çağırırıq. Amma bu bizə, deməli, nə verir? 50 AZN verir. Nəyə görə? Çünki AZN heç, baxın, heç mən göstərmirəm AZN-i. Bu avtomatik gedir, susma halında nə təyin olunubsa onu verir. Susma halına görə. Bəli, bəli, susma halına görə. Yəni, avtomatik, bütün qiymət, buna görə nə təyin olunubsa onu mənə verir. Mən heç bunu göstərməmə ehtiyac qalmır. Hə, indi siz deyə bilərsiniz ki, yaxşı, mən burada belə bir şey yazsam səhv olardı mı? Belə bir şey. Səhv olmazdı. Yenə eyni nəticəni bizə verəcəkdi. Amma deyirik ki, madem bu susma halına görə təyin olunubsa, heç onda biz bunu nədir, göstərməmizə ehtiyac yoxdur. Yəni, baxın, biz burada heç vaxt göstərmirik ki, sep bərabərdir boşluq. Göstəririk bunu. Göstərmirik. Bu həmişə özü avtomatik nə qoyur? Boşluğu qoyur. Deməli, susma halına görə sepin aldığı qiymət nədir? Boşluqdur. Ha, boşluqsa mən bunu göstərsəm də, göstərməsəm də həmişə boşluq verir. Yox, əgər mən burada deyək ki, virgül arada olmağını göstərmək istəyirəmsə, onu da göstərirəm. Aydındır? İndi, ona görə biz burada bu AZN-i yazmasaq da yenə verəcək. Hə, əgər mən AZN yox, məlim, dollar istəyirəm çıxartsın, onda ona hökmən yazmalıyam. Aydındır? Deməli, məntiq burada budur ki, heç nə yazmasaq, heç nə yazmasaq, funksiya təyin olunarkən nə göstəridibsə, onu verəcək. Yox, əgər biz fərqli bir şey göstərmək istəyiriksə, hökmən o fərqli bir şeyi burada qeyd edirik. Qeyd eləməli. Bəli, qeyd edirik ki, o fərqli olan çıxacaq. Onda bu nəyə edəcək? 50-ni ötürəcək nəyə? Amounta? USD-ni ötürəcək nəyə? Currency-yə. Artıq AZN-in yerinə USD gələcək. Bildiniz? Yəni, valyutanın yerinə, AZN-in yerinə nə gələcək? Bu gələcək. Amma heç nəsiz yazanda həmişə bunu nə verəcək? Manatla verəcək. Məllim, orada printdən sonra amount yerinə fee yazsaydınız aşağıda. Onda o gəlməyəcəkdi. Başa düşməndim, bir də deyin. Printdən sonra. Print mötərizənin içərisində yazdığınız sözün yerinə fee yazsaz, gəlməz. Belə yazın. Hə. Sonra nə yazın? Sadəcə bunu yazsan gəlməz. Sadəcə bunu yazın. Müəllim, eşitmə. Bəli, o maraqlı gəldi. Sadəcə bunu yazın. Bəli, bəli, müəllim. Sizcə bunu yazmaq olar. O yazsanız nə gəlir? Xəta verər. Bu axı funksiyadır. Funksiyanı heç nəsiz necə çağırır? Xəta verir. Bəli, funksiyanı siz heç nəsiz necə çağıra bilərsiniz? Yəni, sadəcə funksiyanın yaddaşdakı yerini vermiş olacaq. Bəli. Funksiyanın yəni o argumenti də qeyd olunmalıdır, argument də qeyd olunmalıdır. Hə, biz həmişə nə deyirik? Deyirik ki, funksiya argumentlə çağırmaq. Hətta siz belə yazsınız, onda xəta verər. Çünki heç bir argument göstərin, o zaman da xəta verər. Görürsünüz? Amma heç nəsiz yazanda sadəcə funksiyanın yaddaşdakı ünvanını verir. Bax, buradakı. Sual var müəllimlər? Xeyr. Bunun da xeyr. Xeyr, müəllim. Bunun da bir növ qaydasını deyə bilərsiniz. Bayaqca. Qaydası budur ki, deməli, əgər funksiya çağırılarkən onun hansısa argumentlərin məcburi qaydada verilməsini istəmiriksə, baxın, az əvvəl nə yazmışdıq? Sadəcə 50. Bax, baxın, deməli, hansısa argumenti məcburi qaydada vermək istəmiriksə, mütləq argumentlərdə məcburi qayda var idi, düzdürmü? Əgər funksiya iki argumentlə təyin olunursa, siz hökmən onu iki argumentlə çağırmalısınız. Amma burada funksiya iki argumentlə təyin olunub. Mən amma onu bir argumentlə çağırmaq istəyirəmsə, deməli, o biri argumenti mən nə verməliyəm? Default verməliyəm. Aydındır? Bax, burada görürsünüz, currency bərabərdir, dırnaqda nədirsə onu verirəm. Bu, o məna daşıyacaq ki, bundan sonra mən funksiyanı çağırarkən bu ikinci argumenti yazmasam belə, burada təyin olunmuş olan avtomatik çıxacaq. Necə ki, burada çıxdı. Aydındır. Bax, burada heç nə yazmıram. Avtomatik
AZN çıxardır. Niyə? Çünki funksiya təyin olunarkən defaulta görə. Bəli, default qiyməti AZN olaraq təyin olunur. Burada isə mən fərqli bir şeyin çıxmağını istədiyimə görə artıq onu yazıram, hökmən yazıram. Ona görə qeyd edə bilərsiniz ki, əgər funksiya çağırılarkən onun hansı argumentlərinin məcburi qaydada verilməsini istəmiriksə, funksiyanın elanı zamanı onları default qiymətlərlə təyin etməliyik. Kitabda 118-ci səhifədə bu var. Tərifi. Aydın oldu müəllimlər? Bəli. Sual var bunu ilə bağlı. Hə, bir də bir şey unutmayın ki, burada da hökmən ardıcılığa riayət eləməlisiniz. Yəni, bax, mən bunu belə bir şey yaza bilməzdim. Yəni, birinci USD yazın, sonra bunu yazın. Yəni, belə bir şey onda da xəta verərdi. Çünki ardıcılıq burada önəmlidir. Hökmən birinci gəlməlidir. Deməli, dəqiqə. Sadəcə bunu yazmış olsaydıq. Bir dəqiqə, mən bunu düzəldim. Hə, mən bunu yox, bunu demək istəyirdim. Bir dəqiqə, mənimlə bunu silim. Bunu yazmışsınız da, bu üzərində dəyişiklik eləyəcəm. Bunu yazmışsınız. Səsim gəlir. Bəli, bəli. Bunu yazmışsınız da. Hə, funksiyanı təyin eləyəndə, bax, bir qaydada, bir istisna qaydada burada nədən ibarətdir? Əgər siz funksiyanı təyin eləyərkən hansısa argumentini default olaraq təyin edirsinizsə, hökmən onu təyin eləməlisiniz, deməli, məcburi argumentdən sonra. Yəni, belə bir şey yazsaydıq əgər, bunu indi şərhin içində alıram. Yəni, birinci açar sözünü yazıb, sonra bunu yazsaydınız, aydındır, onda xəta verərdi. Aydındır, onda xəta verərdi. Yəni, bu qaydanı unutmayın. Hökməndir ki, hər zaman neynimə birinci yazmalısınız nəyi? Adi argumenti, ondan sonra yazmalısınız, deməli, açar sözünü. Burada bir xəta olaraq qarşıda çıxacaq. Var bu ilə bağlı sual? Yoxdursa, keçək ixtiyarı uzunluqlu argumentlərə. İndi, biz funksiyanı təyin eləyərkən, əgər düşünürüksə ki, funksiyaya ötürüləcək olan argumentlərin sayı öncədən məlum deyil və funksiya çağırılarkən biz ona çox sayda argument ötürə biləriksə, onda funksiya təyin olunarkən onu ixtiyari uzunluqlu argumentlərdən istifadə etməklə təyin edirik. Bax, bir daha təkrarlayayım. Funksiyanın təyin olunarkən biz əgər əvvəlcədən bilmiriksə ki, funksiyaya neçə dənə argument ötürəcəyiksə gələcəkdə çağırarkən, onda biz onları nə etməliyik? İxtiyari uzunluqlu argumentlərlə təyin etməliyik. Bu zaman əgər funksiyaya ixtiyari sayda açar sözlü olmayan argumentlər ötürüləcəksə, funksiyanın parametrinin önünə tək ulduz işarəsi qoyacaq. Yox, əgər funksiyaya ixtiyari sayda açar sözlü argumentlər ötürəcəksə, o zaman da funksiya parametrinin önünə iki dənə ulduz işarəsi qoyacaq. Aydınlı? Deməli, birinci halda ötürüləcək argumentlər kortej olaraq verilir. İkincisində isə deməli, ötürüləcək argumentlər bir dəqiqə. Lüğət tipini biz keçmişdik sizinlə, yoxsa yox? Yox. Neyse, mən keçməmiş. Demiş olun, çünki birdən ağlıma gəldi. Deməli, birinci halda biz kortej olaraq verəcəyik argumentləri. İkinci halda biz lüğət olaraq verəcəyik.
Mən hər ikisini göstərəcəm sizə. Yenə də lüğətlərlə bağlı sonra daha sonra özünüz istəsəniz baxarsınız. Birinci funksiyanı göstərirəm. Def. Elə belə adını qoymuşam ki, meyvələr. Deməli, açar sözlü deyil. Açar sözlü olmadığına görə mən bir dənə ulduz qoyuram. Baxın, bu da parametrdir. Yəni, bu ulduz qoyduqsa, bu deməkdir ki, bu funksiyaya biz istənilən sayda argument ötürə biləcəyik. Aydın da. Bu ters bölmə eni mənasını bilirsiniz də. Əlavə olaraq aşağı alt alt aşağı alt alt yazmaq. İndi bu mənim funksiyamdır. Funksiya, deməli, funksiyada neçə dənə argument var hal-hazırda? Bir dənə. Bir dənə. Amma önündə də ulduz var. Bu deməkdir ki, bu bir dənə də ola bilər. En sayda. Bir dənə də ola bilər. Toxum sayda. Bir dənə də ola bilər. En sayda ola bilər. Əgər hər hansı bir funksiyanı təyin edərkən önünə bu ulduz işarəsini qoyursunuzsa, bu deməkdir ki, funksiyanın argumentlərinin sayı ixtiyarı ola bilər. Yəni, siz funksiyanı çağıranda bunu bir dənə də argumentdən çağıra bilərsiniz, ondan sonra iki dənə də çağıra bilərsiniz, üç dənə ilə də nə qədər sizə çağıra bilərsiniz. İndi proqramda yazıram ki, belə bir şey, baxın. Hər iki ekran görsənir, müəllimlər. Bəli, bəli. İndi baxın, proqramı icra edirəm. Deməli, nə demişəm? Demişəm, funksiyanı çağırıram. Funksiyanın içindən argument götürürəm. Bir dənə. Bir dənə argument götürürəm. Nə çıxdı? Meyvələr alma. Düzdür? İndi baxın. Alma ötürülür hara? Arx-a. Düzdür. Və deyir ki, i in arx. Bu kortej olaraq göndərilir. Korteji bilirsiniz də. Kortej. Kortej olaraq göndərilir. Və kortej siyahı kimidir, amma deyirik ki, dəyişməyənlərdir də. Yəni, düşünün ki, bax, burada yazıram, əlimdə. Burada bir dənə alma var, əssalam. Bir dənə alma var. Başqa da heç nə yox. Deməli, bu İni götürür nədən? Bu alma buradan, kortejdən. Almanı götürür, onu da çapa verir. Daha ondan başqa heç nə yoxdur. Aydındır. İndi baxın. Belə yaza bilərdik. Harmut. Baxın, funksiyanı indi mən neçədən argumentlə çağırmışam? İki dənə. İki dənə argumentlə. Deməli, bu dəfə nə olacaq? Alma ilə armut belə bir kortej olacaq da. Bax, belə bir şey. Ötürüləcək yenə nəyə? Arx-a. Yəni, bax, bunların tamamı kortej halında arx-a ötürüləcək. Yəni, arx bu dəqiqə, bax, bundan ibarətdir. Alma, armut, hamısı bir yerdə. Ona görə, i götürəcək buradan əvvəlcə nəyi? Almanı çapa verəcək. Sonra, i-nin növbəti qiyməti olacaq nə? Armut. Bitir eləyə baxaq. Bunları siləkdə, bunları ehtiyac yoxdur sizə göstərmək üçün. Baxın, bu bayaqki idi. Meyvələr alma, şey çıxdı, alma. Bu da indikidir. Yəni, meyvələr alma, armut. Aydındır. İndi başqa bir nümunəyə baxaq. Kərim əlim, burada... Bu nümunəyə də baxaq bir dəqiqə.
Bu dəfə neçə dənə ilə çağırdıq? 3 arqumentlə. Yenə bax bunların üçü hamısı bir yerdə toplu şəkildə gedəcək hara arxsa. Aydındır? O deyəcək ki i in arx. Dolayısıyla belə bir şey var. Kortejdir. Baxın. Arx bax budur müəllimlər. İ-ni götürəcək birinci nədən? Alma götürəcək. Sonra i-nin növbəti qiyməti olacaq nə? Armud. Sonra i-nin qiyməti olacaq ananas. Aydındır? Demək ki, biz əgər bir funksiyanı təyin edərkən ixtiyari uzunluqda təyin ediriksə arqumentlərini, bu o məna kəsb eləyəcək ki, daha sonra siz funksiyanı çağıranda istəsəniz bir dənə arqumentlə çağıra bilərsiniz, istəsəniz 3 dənə ilə, istəsəniz 10 dənə ilə, istəsəniz 100 dənə ilə. Aydındır? Yəni burada arqumentlərin sayına bir məhdudiyyət yoxdur. Arqumentlərin sayı dəyişəndir. İstədilən qədər arqumentlərdən istifadə edə bilərsiniz. Amma yetər ki, bax burada bu ulduz işarəsi olmuş olsun. Bu olmasa, onda xəta verəcək, deyəcək ki, bu artıq nədir? Mütləq arqumentlidir. Burada əgər siz bir dənə arqument istifadə eləmişsə, təyin olunarkən elə bir dənə ilə verməlisiniz. Amma mən burada ulduzu qoymağımın hesabına istəyəndə bir dənə ilə, istəyəndə iki dənə ilə, istəyəndə 10 dənə ilə çağıra bilirəm. İndi bunu da icra eləyək. Göz, burada da bu şəkildə çıxın. Sual var bunu ilə bağlı. Kərim əlim, biz burada bölünsün M var. Onu götürsün, funksiyada səhv olmayacaq ki, yan-yana verəcək. Yox, sadəcə elə ki, meyvələrin altına birləşdirmiş olacaq da. Göstərirəm bunu. Mən sadəcə bir az boşluq qoymaq istədim onun üzrə. Bunu çəkib götürək. Sual var müəllimlə bununla bağlı? Silməyin müəllim bunu götürək. Bununla bağlı yox, Kərim, mən bir şey soruşmaq istəyirdim ki, bugün dediniz funksiyalarını elə bir yekunlaşdırırıq da. İmkan var etsə bugün o qaytarılan qiymətlər, yəni rekursiv funksiyalardan danışardım. Onu gələn dərs eləyək, ev yox, bir dərsli keçərik. Qaytarılanla rekursiyanın növbət dərsi. Onlar həm, belə deyək də, həm məktəb dərsində var, həm də əsas hissələrdən yəni öyrənmək lazım olur. Aha, olar. Kərim, mənim eləsən setə gedir. Yox, mən gözləyirəm yazasınız. Yazdırsan, keçək olursun. Deməli, indi burada biz dedik ki, nədir? İxtiyari uzunluqlu arqumentlərdən istifadə edirik və bu arqumentlər açar sözlü deyillər. Görürsünüz, burada hər hansı bir açar sözdən biz istifadə eləmirik. Və bu zaman çağırılan funksiyaya ötürülən arqumentlə hansı şəkildə ötürülür funksiyaya? Kortej şəklində. Aydındır. Amma yox, əgər biz açar sözlü arqumentlərdən istifadə edəcəksə, o zaman onlar funksiyaya lüğət olaraq ötürüləcəklər. İndi lüğət tipini siz bəlkə araşdırmamısınız, amma yenə də mən izah eləməyə çalışacağım burada ki, məntiqini tam başa düşəsiniz. Bunu mən silirəm. Bunu silirəm. Baxın, aradakı fərq nədir? Burada artıq iki dənə dırnaq, iki dənə ulduz istifadə elədim.
Bax, bunun adını mən belə qoymuşam. Yəni, siz istəsiniz, başqa cür də qoya bilərsiniz. Bunu yenə izah eləyəcəm sizə. Bundan narahat olmayın, izah eləyəcəm. İndi çağırıram funksiyanı. Meyvələrdə hansı vitaminlər olduğunu bilirsiniz də müəllimlər? Səsim gəlir. Bəli, bəli. Bəli, canım. Bunu altta yazacağım. Müəllimlər, dinləyirsiniz, izləyirsiniz, izah edirəm. Deməli, funksiyanı çağırmışam, meyvə, şey deməli, frut, alma, armud, portağal. Bax, diqqət edin, bayaq sadəcə alma, armud, portağal yazmışdıq, amma indi nə yazmışıq? Armud bərabərdir BC, belə yazmışıq, armud bərabərdir BCK, portağal. Bu artıq nəyi xatırladır, burada nə var? Açar sözlülük var, düzdür mü? Açar sözlü. Bayaqları o körünsüdə, şeydə də var idi ya, o istifadə eləmişdi ikinci açar sözlü. Açar sözlü, bərabərlik körünsü demək burada argumentdən sonra, parametrdən sonra bərabərlik yazırsınızsa, bu demək ki, burada bir açar sözlülük var. Və burada bunların hamısı ötürüləcək hara? Bax buna. Və bu, müəllimlər, bu. Lüğət tipidir, lüğət tipidir, lüğət tipi olaraq ötürüləcək. Lüğət tipində də nə var? Deməli, açar var və qiymət var. Aydındır. Bu açardır, bu onun qiymətidir. İndi bunların hamısı ki, ötürülür bura. İndi deyirik ki, i, in, quarks. Yəni, bunu istəyirsiniz, mən bir burada kopyalayam. Kopyalayam. Bax, müəllimlər, bu lüğətdir. Baba, bu lüğətdir. Görürsünüz, bu lüğətdir. İndi, i deyir in quarks. İ-ni götürəcək, deməli, nə olaraq götürəcək? Alma götürəcək birinci. İ-nin birinci qiyməti almadır. İ-nin ikinci qiyməti armuddur. İ-nin üçüncü qiyməti portağaldır. Çapa da verir nəyi i-ni? Deməli, çapa birinci nə çıxacaq? Alma. Birinci çıxacaq alma. Və sonra deyir ki, quarks i. O mənə verir ki, deməli, i, i nə aldı? Almadır. İndeks. Xeyr, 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 unutmayın. Bu indeks deyil. Bu açardır. Alma. Ha, açar. Bax, yenə deyirəm. İ-nin qiyməti nədir burada? İ birinci nəyə götürür? Almanı. Almanı. Alma. Deməli, quarks alma. Quarks alma da nədir? B və C.
Deməli, ekranı çıxaracaq. Çıxaracaq alma, sonra da çıxaracaq BC. Deməli, iynin növbəti qiyməti olsun nə? Armud. Bax, bu açardı bu qiymətlərdi. Açar, açar, açar. Qiymətlər, qiymətlər, qiymətlər. Deməli, iynin növbəti qiyməti olur, iynin növbəti qiyməti olur nə? Açar. Açar nə olur? Armud olur. Armud. Çapa verəcək armud. Quarks armud isə, bax budur. B, C-ni verir, vitaminləri verir. C, Y, K. Aydın da, belə, sonra o bilsin. Bunu da silirəm, bulaq. Aydın da. Aran övürəm. Gördünüz nə cür çıxartdı? Bir daha deyirəm. Bu da ixtiyari uzunluqlu arqumentlərin təyin olunmasıdır bayaqkıda. Bayaqkında biz nə ilə necə təyin eləmişdik? İxtiyari uzunluqlu açar olmayan arqumentlər. Bu isə ixtiyari uzunluqlu açar olan arqumentlər. Aydındır? Ona görə birincisində ixtiyari uzunluqlu açar olmayan arqumentlərdə biz funksiyaya parametrləri ötürürdük kortej şəklində. Burada isə, yəni ixtiyari uzunluqlu və açar olan arqumentlərdə də ötürürük nə şəklində? Lüğət şəklində. Aydındır, lüğət tipi şəklində. Burada artıq 2 ulduz qoyuruq. O birisində isə 1 ulduzu idi. Bir daha təkrar edirəm. Bunlar əslində qalsa informatika dərsliyində yoxdur, amma bunu sizin bilməyiniz lazımdır. Sual var, müəllimlər? Ümid edirəm ki, əgər anlaşılmayan bir şey varsa belə, siz təkrar bu indi mən videonu inşallah həm də paylaşacağım. Yenə həm də yenə izləyin, kitabdan oxuyun. Yəni, çətin bir şey yoxdur əslində qalsa. Mövzu olaraq biraz əvvəlki mövzulardan biraz mürəkkəb ola bilər. Çünki, yenə deyirəm, biz ancaq dərsliklərdə və s. əksər hallarda daha çox istifadə edirik. Mütləq qiymətlər. Yəni, neçə dənə qiymət təyin eləmişsə, o qədər qiymətlə də funksiyanı çağırırıq. Amma dediyim kimi, bir çox hallarda lazım olur ki, funksiya açar sözlüyü ilə təyin olunsun. Bir çox hallarda lazım olur ki, defaultla təyin olunsun. Bir çox hallarda indiki göstərdiyimiz kimi. Biz bilmiriksə, əgər ki, funksiyanın neçə dənə arqumentlə biz də onu gələcəkdə çağıracaq. Belə hallar olanda da biz onda nə edirik? Bunu ixtiyari uzunluqlu arqumentlərlə təyin edirik. Bu, açar sözlü olanlarda bir də əvvəlki açar sözlü olmayan. Əsasən, açar sözlü olmayanlardan istifadə edirik. Amma dediyim kimi, elə halda olanda ki, biz orada məhz açar sözlərdən istifadə edək, lüğətlərdən istifadə edək, onda bax bundan istifadə edək. Bax, bu üçün ulduzdan istifadə edək. Belə. Varsa sualınız, cavablandırın. Çox sağ olun, əlim, təşəkkür edin. Siz də sağ olun. Onda inşallah üçüncü günə qaldı da qaytarılan qiymət rekursu funksiyalar sağ olun. Aha, onlar da inşallah üçün. Amma siz buna ait yenə baxın, yenə də dediyim kimi baxın. Yenə bu kollektə məsələlərə baxın. Yəni, boş oturmayın. Kitabdan bu üçsəni istəsiniz, bir də oxuya bilərsiniz. Gələn dəfə bir sualınız olarsa yenə cavablandıraram. Biləm. Oldu, oldu. Çox sağ olun, minnətdarım. Çox sağ olun. Çox sağ olun. Allah razı olsun. Çox sağ olun. Gecəniz xeyirə qalsın. Gecəniz xeyirə qalsın.